Real intervjuda Nərmin Adil qızıdır. Bildiyimiz kimi 15 aprel tarixində Prezident İlham Əliyev sosial müavinət və təqaüdlərin artırılması ilə bağlı sərəncam və fərman imzaladı. Qonağım Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişovdu və biz onunla fərman və sərəncamdan irəli gələrək görülən işlərdən danışacağıq. Himalay müəllim, xoş gəlmişsiniz. Xoş bulduq. Bu sərəncam və fərmanlar böyük əhəmiyyətə malik sərəncam və fərmandır və bu baxımdan əvvəlcə sərəncam və fərmanın mahiyyətindən danışaq, nədən ibarətdir? Çox sağ olun. Həqiqətən də doğru buyurursunuz. Bu fərman və sərəncamlar həssas kateqoriya aid olan şəxslərin maddi rifahının yaxşılaşdırılması və sosial müdafiəsinin gücləndirilməsi istiqamətində cənab prezident tərəfindən atılmış çox böyük əhəmiyyətə malik olan bir addımdır. Məlumunuz olduğu kimi bu ilin fevral ayında cənab prezident tərəfindən müvafiq sərəncam imzalanmışdı və həmin sərəncama əsasən müavinət və təqaüdlərin məbləğlərinin artırılması, cənab prezidentin təşəbbüsü əsasında yeni prezident təqaüdlərinin yaradılması, yeni prezident təqaüdlərinin yaradılması istiqamətində normativ hüquqi sənədlərin hazırlanması ilə bağlı Əmək və Sosial Müdafiəsi Nazirliyinə tapşırıq verilmişdir. Həmin tapşırığa uyğun olaraq Nazirlik tərəfindən müvafiq hazırlıq işləri görülmüş, normativ hüquq aktlarının layihələri hazırlanmış və cənab prezidentə təqdim olunmuşdur və cənab prezident tərəfindən həmin layihələr bəyənilərək imzalanmışdır. Fərman və sərəncam fərmanlara uyğun olaraq müavinətlərin və təqaüdlərin məbləğləri bəzi hallarda hətta 100%-dən artıq məbləğdə artırılır. Ümumiyyətlə, bu paket hazırlanarkən cənab prezidentə bir neçə formada təkliflər hazırlanıb təqdim olunmuşdur və onu da qeyd etmək lazımdır ki, cənab prezident tərəfindən bu təklifləri dəyərləndirilərkən əhalinin maddi rifahını daha çox yaxşılaşdıran, əhaliyə daha çox gəlir gətirən paketə üstünlük verilmişdir və seçilmişdir. Fərmanların və sərəncamların əhatə dairəsi ümumilikdə 600 min nəfəri əhatə edir ki, bu da illik dövlət büdcəsi üçün 400 milyondan artıq vəsait öhdəliyi yaradır, vəsaitin ayrılması öhdəliyi yaradır. Qeyd edək ki, fərman və sərəncamların mahiyyətinə nəzər saldıqda biz görürük ki, bu sənədlərlə ümumilikdə əlilliyi olan şəxslərin təxminən bu 600 min nəfərin yarısı demək olar ki, əlilliyi olan şəxsləri əhatə edir. Burada ümumi səbəbdən əlilliyi olan şəxslərin birinci, ikinci və üçüncü qrup üzrə müavinətlərinin məbləğləri 150, 130 və 110 manat məbləğində müəyyən edilmişdir. Əvvəllər bu müavinətlərin məbləği 82 manat, 61 manat və 52 manat həcmində idi. Biz görürük ki, artıq burada bir əsaslı artımdan söhbət gedir. Eyni zamanda digər növ əlilliyə görə, misal üçün, burada Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar, 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin o cümlədən Çernobıl AES-də hərbi xidmətlə və hərbi xidməti vəzifələrini yerinə yetirərkən əldə olmuş şəxslərin müavinətlərində də eyni növ artım biz görürük ki, həmin kateqoriyada olan əlillər üzrə də müavinətlərin məbləği həmin həcmdə müəyyən olmuşdur. Yəni 150 manat, 130 manat və 110 manat məbləğində müəyyən olmuşdur. Digər tərəfdən fərman və sərəncamlara uyğun olaraq demək, yaşa görə müavinətin məbləği 73 manatdan 130 manata qaldırılmışdır. Burada bizim təxminən bir 60 minlik kontingentimiz var ki, həmin kontingent üzrə bu artımların təmin edilməsi ilə bağlı əlavə olaraq dövlət büdcəsinə demək 30 milyondan artıq maliyyə öhdəliyi yaradacaqdır. Ümumi səbəbdən 50-liyə görə bizdə 165 mindən artıq kontingent vardır ki, burada da təxminən illik 100 milyondan artıq maliyyə yükü yaradacaq dövlət büdcəsi üçün və eyni zamanda bəzi müstəqil kateqoriyadan olan müavinət növlərində də biz ciddi artımları müşahidə edirik. Burada müddətli hərbi xidmətdə olan hərbi qulluqçuların uşaqlarına verilən müavinətin məbləği hər uşaq üçün 100 manata qaldırılmışdır. Eyni zamanda doğuma görə müavinətin məbləği 200 manata, dəfin üçün müavinətin məbləği 149 manatdan 300 manata qədər qaldırılmışdır. Bu müavinətlərin artımında biz görürük ki, burada çox böyük bir məbləğ artımından və dövlət büdcəsinin böyük bir maliyyə yükündən söhbət gedir. Paralel olaraq cənab prezident tərəfindən təqaüdlərin artırılması ilə də bağlı tapşırıqlar imzalanmışdır, fərmanlar imzalanmışdır. Tapşırıqlara uyğun olaraq həm mövcud təqaüdlərin məbləğinin artırılması, həm də yeni növ təqaüdlər təsis olmuş, iki növ yeni təqaüd təsis olmuşdur, cənab prezidentin təqaüdü. Burada təqaüdlərin
məbləği müharibə əlilləri üçün Azərbaycan Respublikasının təqaüdünün məbləği, o cümlədən hərbi xidmətlə əlaqədar əlil olmuş şəxslər, böyük vətən müharibəsi əlillərinə, Çernobıl AES-ə qəzanın ləğvi ilə bağlı və 20 yanvar hadisələri ilə əlaqədar əlil olmuş şəxslərə Azərbaycan Respublikası prezidentinin təqaüdü 230 manat, 250, 230 və 210 manat məbləğində müəyyən edilmişdir. Əvvəllər bu demək məbləğlər təxminən 182, 158 və 121 manat həcmində idi. Digər tərəfdən isə biz qeyd etdik ki, iki növ yeni təqaüd təsis olunub. Bu təqaüdlər birinci qrup əlilə və sağlamlıq imkanları məhdud uşaqlara qulluq edən şəxslərə görə Azərbaycan Respublikasının təqaüdü təsis olunub. Bu təqaüdün məbləği 50 manat məbləğindədir və ikincisi isə müharibə veteranlarına verilən müavinətin əvəzinə Azərbaycan Respublikasının prezidentinin təqaüdü. Biz bilirik ki, 2019-cu ilin 1 aprel tarixinə qədər bir qrup müharibə veteranlarına verilən müavinət kommunal rabitə və nəqliyyat xərclərinə görə müavinət verilirdi və həmin müavinət artıq ləğv olunaraq onun əvəzində Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis olunur və bu təqaüdün məbləği 80 manat məbləğində müəyyən edilmişdir. Burada biz ayrıca bu müavinəti alanlara bu təqaüd şamil olunacaq, eyni zamanda əmək pensiyası alma hüququ olub, həmin pensiyanın sığorta hissəsinə əlavələr olunurdu. Bildiyiniz kimi burada 11 manat məbləğində vəsait əlavə olunurdu. Həmin pensiya sığorta hissəsini artıq onun əvəzinə təqaüd təsis olunur və həmin təqaüd pensiya hüququ almaq pensiya alma hüququ olan şəxslərə də şamil ediləcəkdir. Çox gözəl izah edirsiniz Himalay müəllim. Bax bu dediyiniz təqaüdlər, müavinətlər nə vaxtdan veriləcək? Ümumilikdə artım müşahidə olunmuş müavinətlərin və təqaüdlərin ödənilməsi ilə bağlı Əmək və Sosial Müdafiəsi Nazirliyi, yəni Dövlət Sosial Müdafiə Fondu tərəfindən bütün hazırlıq işləri həyata keçirilmişdir və müavinətlərin artıq bu ay üzrə yeni məbləğlərlə verilməsi, əhaliyə çatdırılması fond tərəfindən təşkil ediləcəkdir. Eyni zamanda digər növlər üzrə, hansı ki normativ hüquqi sənədlərin hazırlanması tələb olunur, həmin müavinətlər və təqaüdlər üzrə artıq sənədlər normativ baza hazırlandıqdan sonra onların da əhaliyə çatdırılması təmin ediləcəkdir. Fərmandan da göründüyü kimi bu fərmanlar artıq 1 aprel tarixindən qüvvədədir. Yəni bu bir daha onu göstərir ki, bu müavinət və təqaüdlər artıq bu tarixdən etibarən yeni məbləğlərlə əhaliyə çatdırılmalıdır. Yəni 1 apreldən artıq hesablanacaq belə olacaq. Bəli, 1 aprel tarixindən etibarən müavinət və təqaüdlər yeni məbləğlərlə təqdim olunacaq. Himalay müəllim, bu iki növ əlavə təqaüd dediniz, onların ödənişi nə vaxta təsadüf edəcək? Biz qeyd etdik ki, burada müavinət və təqaüdlərdə artıq hər hansı sənədləşmə, normativ sənəd hazırlanacağı təqdirdə onların ödənilməsi həmin normativ hüquq aktlar hazır olduqdan sonra həyata keçiriləcək. Burada demək birinci qrup əlillə sağlamlıq imkanları məhdud uşaqlara qulluq edən şəxslərə görə təqaüddən söhbət gedirsə, Cənab Prezident öz fərmanında bu təqaüdlərin verilmə qaydasının müəyyən edilməsi ilə bağlı tapşırıq verib. Hal-hazırda bu normativ sənədlərin hazırlanması istiqamətində işlər aparılır və qısa müddət ərzində yekunlaşdırılacaqdır. Burada müəyyən ediləcəkdir ki, artıq bu şəxslər hansı qaydada müəyyən olunacaq və hansı sənədlər əsasında müraciət edəcəkdir bu təqaüdün alınması üçün. Gözləyirik ki, burada əsasən sağlamlıq imkanları məhdud uşaqlara qulluq edən şəxslər olar, böyük ehtimal valideynləri olacaqdır və onu da qeyd etmək lazımdır ki, bu təqaüd onu almaq hüququ olan valideynlərdən yalnız birinə şamil olunacaqdır. Bu təqaüdlər üzrə normativ sənədlər hazırlanır, yekunlaşdıqdan sonra artıq ictimaiyyətə elan olunacaq və həmin sənədlər, həmin vətəndaşların sənədləri qəbul edilərək ödənişləri təmin ediləcəkdir. Müharibə veteranlarına təqaüdlə bağlı qeyd etmək lazımdır ki, burada hazırda bu müavinəti alan, yəni 55 manat məbləğində müavinəti alan müharibə veteranlarına artıq yeni məbləğlərə 80 manat məbləğində təqaüdün verilməsi təmin olunacaq. Yəni burada daha bir 25 minlik kontingent var ki, onlar
bir qismi pensiyasına əlavə alır, əlavə formasında alır da bu müavinəti, artıq bunu qeyd etdik və digər bir qrup isə bu iş yerlərindən alırdı bu müavinətləri. Onların bu müavinəti hansı qaydada alacağı ilə bağlı hazırda 311 nömrəli qaydalara, yəni müavinət və təqaüdlərin verilməsi qaydalarına hazırda dəyişikliklər hazırlanır və qısa müddət ərzində həmin dəyişikliklər aidiyyəti üzrə təqdim olunacaqdır və bu dəyişikliklər qüvvəyə min təsdiq olunduqdan sonra artıq həmin təqaüdlər üzrə də vətəndaşların müraciətləri əsasında təqaüdlərin verilməsi Dövlət Sosial Müdafiə Fondu tərəfindən təmin ediləcəkdir. Yəni burada biz əsas tələb olunan sənədlər şəxsiyyət vəsiqəsi və müharibə veteranı vəsiqəsi tələb olunur. Əsas iki sənəd tələb olunur və bu sənədlər əsasında həmin təqaüdlər də əhaliyə çatdırılacaqdır. Yəni hansı halda vətəndaş özü müraciət etməlidir, yoxsa nazirlik özü vətəndaşlara xəbər edəcək? Bu müavinət və təqaüdlərin artımı ilə bağlı əksəriyyəti demək olar ki, fond tərəfindən avtomatik olaraq artırılıb vətəndaşlara çatdırılacaqdır. Sadəcə qeyd etdiyimiz bu iki təqaüd növü üzrə vətəndaşların özləri tərəfindən müraciət olunmalıdır ki, onlara bu təqaüd təyin olunsun və ödənilməsi həyata keçirilsin. Vaxt var mı burada, məsəl üçün, filan müddət ərzində müraciət olunmalıdır? Gecikmə filan ola bilər mi? Yoxsa? Xeyr, hər hansı burada müddət müəyyən olunmuyor. Vətəndaşlar özləri tərəfindən, yəni qaydalarda müəyyən olduğu şəkildə müraciət edəcəklər və həmin müavinətlərin verilməsi üçün də, yəni 1 aprel tarixindən təsis olunubsa, həmin müraciət etdiyi müddətə qədər olan məbləğ hesablanaraq onların vəsaitlərin üzərinə gəlməklə ödəniləcəkdir. Himalay müəllim, bu 5 yaşdan çox uşağı olan analara verilən müavinət də artırılıbdır. Bu hər uşağa mı şamil olunur? Bəli, 5-dən çox uşağı olan qadınlara verilən müavinətin məbləği 33 manatdan 55 manata qədər artırılmışdır. Bu, hər uşaq üçün müəyyən olunub və bu demək, məbləğ hesablanarkən ümumilikdə həmin ailəyə bir əsaslı bir vəsaitin daxil olmasını biz müşahidə edirik. Hazırda 330 manat məbləğində vəsait daxil olacaqdır həmin ailəyə ki, bu da çox uşaqlı ailələrə dövlətin dəstəyinin bir təzahürüdür. Bunlar özləri müraciət etməli, yoxsa siz belə deyək də, Nazirliyin özü məlumatı var, özü artıq müəyyənləşdirəcək bu 5. Onların bazası Əmək və Sosial Müdafiəsi Nazirliyinin fondun bazasında var və onları müavinətlər artımlarla ödəniləcəkdir. Himalay müəllim, bu təbii ki, məlum məsələdir, bu böyük maliyyə yükü yaradan islahatdır, bu da görülən işlərin davamıdır. Əhalinin sosial təminatının yaxşılaşdırılması belə deyək, diqqətdədir və bununla bağlı işlər daim görülür. Bundan sonra planda hansı işlərin görülməsi var? Ümumiyyətlə, biz ötən dövr ərzində aparılmış islahatlara nəzər saldıqda burada sistemli və ardıcıl islahatların aparıldığını, əhalinin sosial təminatının daha da gücləndirilməsinə, maddi rifahının daha da yaxşılaşdırılmasına Cənab Prezident tərəfindən ciddi diqqətin göstərildiyini şahidi oluruq. Ötən il ərzində sadəcə əhalinin maddi rifahının, yəni burada həssas qrupa aid olan şəxslərin maddi rifahının yaxşılaşdırılması ilə bağlı əsaslı və böyük maliyyə yükü yaradan sənədlər imzalanmışdır. Biz bunu bilirik, bu şəhid ailələrinə verilən bir dəfəlik müavinətlərlə bağlı olan demək fərman idi. Eyni zamanda həmin ailələrin mənzili məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı verilən sərəncam idi ki, ehtiyat fondundan Cənab Prezident 20 milyon əlavə vəsait ayırmışdı. Eyni zamanda bu ilin yanvar ayında həmin kontingentin artırılaraq 12.268 nəfərə çatdırılması ilə bağlı fərman idi. Sözsüz ki, bu ilin əvvəlində artıq biz bu sahədə daha da geniş kateqoriyanı əhatə edən və daha böyük maliyyə yükü yaradan fərman və sərəncamların şahidi olduq və yanvar ayından etibarən artıq demək, şəhid ailəsi üçün Azərbaycan Respublikası Prezidentinin təqaüdü 242 manatdan 300 manata qədər qaldırıldı. Eyni zamanda Cənab Prezidentin tapşırığı ilə əmək pensiyaları demək, indeksasiya olunaraq yeni rəqəmlərlə əhaliyə çatdırılmışdır. Əmək pensiyalarının minimum məbləğinin
qaldırılması ilə cənab prezidentin tapşırığı olmuşdu ki, bu addım öz özlüyündə 233 min nəfəri əhatə etmişdir ki, ondan 140 min nəfəri əlilliyi olan şəxslər idi və cənab prezidentin bu təşəbbüsü və tapşırığı ümumilikdə büdcə üçün 49 milyondan artıq maliyyə yükü yaratmışdı və eyni zamanda biz xüsusi qeyd etməliyik ki, bu il imzalanmış daha bir fərman əsasında minimum əmək haqqının məbləği 130 manatdan 180 manata qədər artırılmışdı. Bu artım isə yenə də özündə 600 min nəfəri əhatə edirdi. Bunlardan 450 min nəfəri dövlət qulluğunda fəaliyyət göstərən şəxslər idi ki, onların deməli maaşları əmək haqqısı vahid tarif cədvəli əsasında müəyyən olunmuşdu və onların birinci pillədə maaşın 180 manat, əmək haqqının 180 manat məbləğində müəyyən edilməsi, növbəti qruplar üzrə, növbəti pillələr üzrə əmək haqqının silsiləli olaraq artırılmasına rəvac vermişdir. Eyni zamanda demək, digər 150 min nəfər isə özəl sektorda fəaliyyət göstərən şəxslər idi ki, həmin şəxslərin də əmək haqqlarında, yəni əmək haqqlarının minimum məbləği bu həcmdə müəyyən olunmuşdur. Cənab prezident tərəfindən eyni zamanda müxtəlif kateqoriyadan olan şəxslər üçün məcburi köçkünlərə verilən müavinətin məbləği, qaçqın və məcburi köçkünlərə verilən müavinətin məbləği 50% artırılmışdır. Əfqanistan hadisələri ilə əlaqədar əlilliyi qazanmış şəxslərin müavinətlərinin məbləğində kifayət qədər artım özünü büruzə vermişdir. Yəni, biz bu tədbirlərin ardıcıl olaraq həyata keçirildiyini görürük, şahidi oluruq və xatırlayırsınızsa, cənab prezident vəd vermişdi ki, həqiqətən də 2019-cu il əhalinin sosial təminatının gücləndirilməsi və yaxşılaşdırılması istiqamətində əvvəlki illərdən fərqli bir il olacaq və biz cənab prezident tərəfindən vətəndaşlara verilmiş bu vədin həqiqətən də ilin hətta birinci rübü ərzində tam şəkildə yerinə yetirildiyini görürük. Əhali kifayət qədər böyük diqqətin və qayğının göstərildiyini görürük. Eyni zamanda bu islahatlar təbii ki, davam etdirilir. Burada biz maddi rifahın yaxşılaşdırılması sahəsində olan islahatlardan danışdıq, amma eyni zamanda paralel olaraq cənab prezident tərəfindən verilmiş tapşırıqlara uyğun olaraq biz istər əhaliyə sosial xidmətin göstərilməsi və sosial təminatın gücləndirilməsinin institusional bazasının bu sahədə inzibatçılığın təkmilləşdirilməsi istiqamətində də işlər həyata keçirilməsini şahid oluruq. Belə ki, ötən il imzalanmış müvafiq fərmana uyğun olaraq Dost Agentliyi və Dost Mərkəzi yaradılmışdır və yaxın günlərdə ilk Dost Mərkəzinin açılışı nəzərdə tutulur və burada artıq bir mərkəzdən vətəndaşlara Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri tərəfindən göstərilən xidmətlərin demək olar ki, hamısının göstərilməsi nəzərdə tutulur. Yəni, vətəndaş bir Dost Mərkəzində bütün sosial paketlə Nazirliyin 124 xidməti ilə təmin olunacaqdır və bir pəncərə prinsipi əsasında bu xidmətlər onlara göstəriləcəkdir. Eyni zamanda biz gördük ki, ötən il ərzində cənab prezidentin verdiyi daha bir sərəncə fərman əsasında ölkə üzrə demək sosial reyestr, əhalinin sosial reyestri hazırlandı, yaradıldı, sosial portal yaradıldı və burada artıq əhalinin əmək və sosial müdafiəsi ilə, yəni sosial təminatı ilə bağlı bütün məsələlər orada öz əksini tapdı. Demək, məşğulluq alt sisteminin yaradılması istiqamətində işlər yekunlaşmaq üzrədir. Yəni, burada iş axtaran və işsiz şəxslərin bir-birini daha asan tapması, daha proaktiv formada, interaktiv formada əlaqələrin qurulması və işlə təmin olunması, digərinisi işçi ilə təmin olunması sahəsində işlər həyata keçirilir. Eyni zamanda daha böyük mütərəqqi və dünya səviyyəsində olan bir islahat pensiyaların vətəndaşın müraciəti olmadan proaktiv formada təyinat idi. Tapşırığa uyğun olaraq 2019-cu ilin yanvarın 1 tarixindən pensiyalar avtomatik qaydada təyin olunur. Yəni, burada hətta vətəndaşın müraciəti belə yoxdur. Vətəndaş müraciət etmədən onun ad günündə, yəni pensiya yaşı çatıbsa onun ad günündə pensiyası təyin olunur və həmin pensiyanın məbləği və pensiyanı ala biləcəyi bank filialı göstərilir. Eyni zamanda daha bir şad xəbər də bildirmək istərdim ki, artıq əlilliyə görə pensiyanın təyinatının da
elektron qaydada həyata keçirilməsinə başlanılmışdır. Əmək və Sosial Müdafiə Nazirliyinin tərəfindən ümumilikdə pensiya təyinatının 81% demək olar ki, avtomatik qaydada həyata keçirilir və bu proses davamlıdır. Biz qarşımıza hədəf olaraq qoymuşuq ki, ümumiyyətlə istər pensiyaların tam həcmdə avtomatik proaktiv qaydada təyinatı, istərsə də müavinətlərin tam avtomatlaşdırılmış qaydada təyinatının həyata keçirək. Bu istilatlar davamlıdır. Cənab Prezidentin verdiyi tapşırıqlara uyğun olaraq Nazirlik tərəfindən bütün lazım tədbirlər görülür. Bütün gücümüzü səfərbər etmişik ki, bu islahatları tam şəkildə, keyfiyyətlə yerinə yetirək və vətəndaşlara şəffaf, əlçatan və onların məmnunluğuna səbəb olan xidmət göstərək. Çox təşəkkür edirəm Himalay müəllim. Mən düşünürəm ki, o qədər ətraflı məlumat verdiniz ki, bu sahədə bizi izləyən şəxslərin bu sahədə heç bir sualı qalmadı. Əziyyət çəkdiniz, gəldiniz. Çox təşəkkür edirəm, minnətdaram. Qeyd edin ki, biz Prezident İlham Əliyevin sosial müavinət və təqaüdlərin artırılması ilə bağlı imzaladığı sərəncam və fərmandan irəli gələrək görülən işlər barədə Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişovla müzakirə etdik. Real intervyuya baxırdınız. Siz isə real olanı istinad edin.